Hacıqabulda iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbirinin məlumatına görə hadisə rayonun Muğan qəsəbəsi ərazisində qeydə alınıb. Mercedes markalı avtomobil başqa mini maşını ilə toqquşub. Qəza nəticəsində Bakı şəhər sakini 1960-cı il təvəllüdlü Əliyeva Fiqure xan Əli qızı və onun həyat yoldaşı 1961-ci il təvəllüdlü İbrahimov Sabiq İbrahimoğlu müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar Şirvan şəhər mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.